Mirşahin Ağayev heç vaxt bizim şərikimiz olmayıb. O, INS-də vitse-prezident idi. Mənim 7 vitse-prezidentim var idi. INS-in təsisçisi mən və qardaşım Seyfullah olub. Mənə Azərbaycan dili müxbir lazım olanda Sabir Rüstəmxanlı Mirşahinlə məni tanış edib. Bunu BBC Azərbaycana müsahibəsində INS şirkətlər qrupunun təsisçisi Vahid Mustafayev deyib. Mirşahin kanal açanda mənə ortaqlıq təklif etmədi. Ümumiyyətlə, Azərbaycanda mənə ortaqlıq təklif etmək ideyası heç kimin ağlına gələ bilməz. Ona görə ki, bugünə kimi bizim ailəmizin yaratdığı qurumların heç birində ortağımız olmayıb. Biz yalnız öz ailəmizlə hər şeyi yaratmışıq. Biz öz pulumuzla, malımızla, qanımız və canımızla hər şeyi yaratmışıq. Heç kəs bizə Azərbaycanda ortaqlıq təklif edə bilməz. İkincisi, mən INS-lə bağlı bütün məhkəmə instansiyalarına sona kimi getmişəm. Uduzmuşam və kişi kimi çəkilmişəm kənara. Mən peşəkar boksçuyam. Həyatım boyu çempionatlarda iştirak etmişəm. Udmağı da, uduzmağı da bacarıram. Adam uduzanda da kişi kimi uduzmalıdır. Biz bu hadisədə uduzduq. Milli Televiziya və Radio Şurası bizi uddu və söhbət qurtardı. INS-lə bağlı Avropa Məhkəməsinə getmədik. Vahid Mustafayev Avropa Məhkəməsinə necə getsin? Bu zaman məsələ belə olacaq. INS Azərbaycana qarşı, yaxud Vahid Mustafayev Azərbaycana qarşı. Bunu necə təsəvvür edə bilərsiniz? Mənim, qardaşlarımın, əmilərimin, babalarımın bütün həyatı Azərbaycan üçün olub. Dövlət rəhbərliyinin bu gündə 102 FM tezliyini heç kimə verməməsi INS-ə olan böyük rəğbətidir. Bu, INS-ə olan hörmətdir. Hər halda mən belə düşünürəm. Optimist olmaq lazımdır. INS-in adı olmasa, başqa adla heç vaxt kanal açmayacağam. Belə bir şey olmayacaq. O ki, qaldı INS-in özünün açılmasına, mən Azərbaycan xalqının əskəriyəm. Nə vaxt əmir gəlsə ki, get INS-i aç və işlə, o zaman bütün işlərimi kənara atıb gedib o işlə məşğul olacağam. Və çalışacağam ki, bütün bacarığımı, təcrübəmi son damla tərimə qədər Azərbaycan xalqına sərf edim. Bunda heç bir problem yoxdur. Biz bugün 2016-cı ildə olduğundan da güclü və peşəkarıq.